Bir əsgər bir məktub yazdı cəbhədən. Yazdı ki, ürəyini sıxma anacan. Mən şəhid olsam ağlama de ki, başın sağ olsun Azərbaycan. Ana ağlama ellər içində, qalmasın gözlərin sellər içində. Mən şəhid olsam sən də rahat yat, çün mən də yatacağam güllər içində. Şəhid var qaldı balası körpə, indi balasına cənnətdən baxır. Olmadı qismət üzündən öpə, körpə ata yoluna həsrətlə baxır. Bir şəhid anasına dedim ağlama, uca tut başını, üzün ağ olsun. Onsuz da şəhidlər ölməzdir ana, eybi yox təki vətən sağ olsun. Mənə cavab verdi şəhid anası, oğlum şəhiddir, fəxr edim gərək. Mən yalnız və yalnız onda yanaram, torpaqda verək, şəhid də verək. Torpaqda verək, şəhid də verək.